Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə Gürcü mətbəxinə aid olan klasik pendirli xaçapuri hazırlayıram. Əslində qədim Gürcü mətbəxində xaçapurinin xəmiri pendir suyu ilə yoğrulur, amma bugün mən südlə yoğuracağım. 1 stəkan südə yarım stəkan su qatıram. Bizə lazımdır 700 qram un, 1 çay qaşığı şəkər tozu, 1 çay qaşığı maya və 1 çay qaşığı duz lazımdır. Xəmir üçün mən quru mayadan istifadə edirəm. Hər dəfə xanımlar soruşur ki, hansı mayadan istifadə edirsiniz? Mən mətbəximdə gördüyünüz kimi diva quru mayalarından istifadə edirəm. Xəmir tez mayalanır və çox keyfiyyətli olur. Mayanın iyi xəmirdə qəti hiss olunmur. 1-2 gün qaldıqda belə ətrini, dadını dəyişmir. Və mayanın özünün xüsusi qədəri var ki, hər 1 kilogram un üçün təqribən 8-10 qram maya götürülür. Xəmir yoğrulur. Gördüyünüz kimi belə yumuşaq bir xəmir yoğrulmalıdır. Üzərinə un səpirik. Təqribən 30-35 dəqiqə saxlamaq lazımdır. Xaçapurinin içi üçün bizə lazımdır sulguni pendiri və bir ədəd yumurta. Əgər mağazada sulguni pendiri tapmamışsınızsa, o zaman pizzada istifadə olunan mozzarella pendirindən də istifadə edə bilərsiniz. Mənim bugün istifadə etdiyim pendir evdə hazırlanmış pendirdir. Yumurtanı çalıb üzərinə əlavə edirik. Və yaxşı qarışsın deyə 2 xörək qaşığı su əlavə edirəm. Və artıq xəmirimiz də mayalanıb. Təqribən 100 qramlıq kündələr tuturam. Xəmir sulu olduğu üçün mütləq unla işləmək lazımdır. Hazırladığımız içlikdən içinə qoyub, xəmiri bağlayırıq. Hazırlayıb 5-10 dəqiqəlik dincə qoymaq lazımdır. Ələ yapışmasın deyə mütləq un səpmək lazımdır. 10 dəqiqə saxladıqdan sonra əlimizlə bir qədər yastılayırıq. İstədiyiniz boyda xaçapuri hazırlaya bilərsiniz. Xəmirin orta hissəsindən bir qədər açmaq lazımdır. Və əvvəlcədən qızdırılmış sobada 250 dərəcədə pişirirəm. Hər soba eyni dərəcədə pişirmir. Çalışın yüksək dərəcədə pişirin. Çörək və yaxud qoğal pişirdiyimiz dərəcədə pişirmək lazımdır. Üzərinə heç nə çəkmək lazım deyil, çünki xaçapuri elə beləcə sadəcə bişir. Bişdikdən sonra üzəri mütləq kərə yağı ilə yağlanmalıdır.